Şəmkirdə bıçaqlanma olub. Oxazın məlumatına görə hadisə rayonun Seyfəli kəndində baş verib. Belə ki, küçədə rastlaşan kənd sakinləri 1981-ci il təvəllüdlü Vüsal Hüseynov və 86-cı il təvəllüdlü Vasif Həsənov arasında mübahisə yaranıb. Aralarında yaranan mübahisə zəminində Hüseynov keçmiş arvadının həyat yoldaşı Həsənova əl, qol və kürə nahiyəsindən 3 bıçaq zərbəsi vurub. Faktla bağlı araşdırma aparılır.